Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Nikol Paşinyanın Fransa ilə birgə siyasi oyunu aktivləşdirməsi heç kəsə yaxşı, heç nə vəd etmir. Axar az xəbər verir ki, bu sözləri Rusiyalı tanınmış ekspert Igor Karachenko qeyd edib. Əgər İravan regiona Fransa hərbi kontingentini dəvət etsə, bu Paşinyan və Ermənistanın özünə qəsdi olacaq, Karachenko bildirib. Ermənistan sərhəddə hücumları genişləndirəcək. Paşinyanın Şarl Mişellə görüşdə iddia etdikləri bu qənaəti gücləndirir. Nikol dedi ki, onda olan qeyri-rəsmi məlumatlara görə Azərbaycan Qarabağda və dövlət sərhədində hücumlar etmək niyyətindədir. Naxçıvanla sərhəddə bunu görürük. Bu təxribat hücumlarını genişləndirməyə hazırlaşan Ermənistanın öncə hücum edən tərəf Azərbaycanda rəyini yaratmaq gedişidir. Və təsadüfi deyil ki, İravanda Avropa İttifaqı Şurasının prezidentini Azərbaycan hücum edəcək iddiası ilə məlumatlandıran Ermənistan Mişelin Bakıya ayaq bastığı xəbərinin yayımlanmasından təxminən 1 saat sonra Azərbaycan-Naxçıvan sərhədi istiqamətində davamlı atəş açır məlumatını tirajladı. Eyni ssenari davam edəcək. Xarici sərmayələrə gəldikdə, zənnimcə burada xarici investorlar üçün maraqlı ola biləcək bir neçə sahə var. Birincisi, bərpa olunan enerji mənbələridir. Azad olunmuş ərazilərin çox böyük potensialı var və bizim ilkin hesablamalarımıza görə enerji istehsalının potensialı 5000 MW günəş və 1000 MW külək enerjisi təşkil edir. Konkret az xəbər verir ki, bunu Prezident İlham Əliyev Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişellə birgə keçirdiyi mətbuat konfransında jurnalistlərin suallarını cavablandırarkən deyib. Dövlət başçısı bildirib ki, sərmayə qoyuluşu üçün digər potensial sahə kənd təsərrüfatı və kənd təsərrüfatı məhsullarının emalıdır. Çünki torpaq olduqca münbitdir və bu da xaricilər üçün cəlb edici ola bilər. Hesab edirəm, digər sahə turizm ola bilər, baxmayaraq ki, Ermənistan işğal olunmuş ərazilərdə təbiətimizə böyük ziyan vurub. Bir nümunə qeyd edə bilərəm. Azad olunmuş ərazilərdə meşə masivlərinin sahəsi 230 min hektar olub. Bugün isə peyk müşahidələrinə əsasən meşələrin sahəsi 70 min hektardır. Yəni 60 min hektar meşə məhv edilib. Bizim göl və çaylarımız çirkləndirilib və biz artıq bununla bağlı beynəlxalq təşkilatlara müraciət etmişik. Eyni zamanda işğal edilmiş ərazilərimizdə qeyri-qanuni iqtisadi fəaliyyətlə məşğul olan, çaylarımızı çirkləndirən, təbiətimizə ziyan vuran və təbii sərvətlərimizi, o cümlədən qızıl və digər qiymətli metalları qanunsuz olaraq talayan xarici şirkətlərə qarşı hüquqi prosedurlara start verilib. Beləliklə, xarici sərmayə üçün cəlb edici sahə turizm ola bilər. Bütün bu ekoloji ziyana baxmayaraq, Qarabağ və Şərqi Zəngəzur təkcə Azərbaycanın deyil, bütün regionun ən gözəl bölgələridir. Mən ümid edirəm ki, xarici investorlar Azərbaycanda olduqca münbit sərmayə iqlimini nəzərə alacaqlar. Dövlət Statistika Komitəsi bu ilin 6 ayında ölkədə inflyasiyanın cəmi 4,3% olduğu barədə məlumat yayıb. Dövlət Statistika Komitəsi ərzaq mallarının 4,9% bahalaşdığını da qeyd edib. Bu il yanacaq və kommunal qiymətlərin artdığını nəzərə alsaq, bu rəqəmlər reallıqla nə dərəcədə üst-üstə düşür. Milli Məclisin üzvü Vahid Əhmədov Dövlət Statistika Komitəsinin yaydığı məlumatlarla bağlı həmişə fikir ayrılığı olduğunu vurğulayaraq bildirib ki, qurum inflyasiyanın aşağı olduğunu göstərsə də, reallıqda fərqli mənzərədir. Onun fikrincə, komitənin hesablamalarında səbətə nələrin daxil edildiyinə diqqət yetirmək lazımdır. Səbətə daxil edilən məhsulların miqdarından çox şey asılıdır. Bununla belə, Vahid Əhmədov Dövlət Statistika Komitəsinin məlumatlarının həqiqəti əks etdirmədiyi qənaətindədir. Çünki Azərbaycanda qiymət artımı kifayət qədər böyükdür. İnflyasiyaya gəldikdə 9 və 9,5% inflyasiya var. Qiymətlərin artması real idi, çünki məhsulların may dəyərinə təsir göstərən yanacağın, qazın və suyun qiyməti artıb. Vahid Əhmədov deyir ki, hökumət indiki vəziyyətdə qiymət siyasətinə baxmalıdır. Onun fikrincə, qiymətləri reallığa uyğunlaşdırmaq üçün addımlar atmalıdır. Hərçənd deputat hesab edir ki, İqtisadiyyat Nazirliyinin antinhisar xidməti yaxşı işləyir, monitorinqlər aparır və süni qiymət artıranları cərimələyir. Amma hökumət də bu işlə məşğul olmalıdır. Azərbaycanda əsas problemlərdən biri qiymətlərin subyektiv şəkildə artırılmasıdır.
Obyektiv qiymət artımı anlaşılandı, çünki maya dəyərinə təsir göstərir. Bəzi sahibkarlar isə bundan istifadə edib süni şəkildə qiymətləri artırırlar ki, bu subyektiv qiymət artımıdır. Təəssüf ki, son vaxtlar qiymət artımı sürətlə gedir. Faktiki olaraq əhalinin aldığı maaşı, müavinəti, pensiyanı məhv edir. Amerika Birləşmiş Ştatlarının Əfqanistandakı missiyası iflas edib və bunu hamı görür. O cümlədən Vaşinqtonda da görürlər. Bu barədə Daşkənddə Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov Mərkəzi və Cənubi Asiya bölgəsil qarşılıqlı əlaqə, çağırışlar və imkanlar adlı beynəlxalq konfransın gedişində bəyan edib. Amerikalılar getdilər Prezident Joe Bidenin təsdiqlədiyi kimi, çünki öz missiyalarını yerinə yetirilmiş hesab etdilər. Əlbəttə, o çalışdı ki, situasiyanı maksimum pozitiv rəngdə təqdim etsin, ancaq hamı anlayır ki, missiya iflas edib. Və bu, açıq etiraf olunur, o cümlədən ABŞ-ın özündə də o deyib. Ancaq Moskva onda maraqlı deyil ki, Əfqanistan ərazisini xaos bürüsün. Və yalnız ona görə yox ki, biz onun bizə müttəfiq olan ölkələrə sızmasını istəmirik. Həm də ona görə ki, Əfqan xalqına ən gerçək xeyri arzulayırıq və onu da maralayıq ki, bizə dost olan bu insanlar sülh şəraitində və sabit inkişaf edən ölkədə yaşasınlar, heç bir terror təhlükəsi, narko biznes olmadan Lavrov deyib. Sərhədlərin delimitasiyası ilə bağlı ekspert yardımını göstərməyə hazırıq. Konkret az xəbər verir ki, bunu Ay Şurasının prezidenti Şarl Mişel prezident İlham Əliyevlə birgə keçirilən mətbuat konfransı zamanı deyib. Ay Şurasının prezidenti Şarl Mişel bildirib. Üçüncü məsələ, siz onu qeyd etdiniz, Azərbaycan və Ermənistanla bağlı vəziyyətdir. Sizə əslində təşəkkürümü bildirmək istəyirəm ki, hətta bu səfərdən öncə bir neçə həftə əvvəl bizim regional vəziyyətin təhlili ilə bağlı fikir mübadiləsi aparmaq üçün dəfələrlə telefon söhbətimiz oldu. Mən götürülmüş öhdəliklərə görə sizə təşəkkürümü bildirmək istəyirəm. Onlar atılan ilk addımlar oldu. Bu halda bir tərəfdən mina xəritələrin olması və digər tərəfdən mühüm məsələ hesab edilən məhbuslar məsələsidir. Birinci mərhələdə bu öz həllini tapdı. Ümid edirik ki, yaxın vaxtlarda qeyd edilən məsələ ilə bağlı digər mərhələlər də baş tutacaq. Eyni zamanda müəyyən həll variantlarına nail olmaq üçün qalan məsələləri də böyük təfərrüatla müzakirə etmək imkanımız oldu və həmin variantlar dayanıqlı olmalıdır. Mən sizə bildirdim ki, Avropa İttifaqı müxtəlif məsələlər üzrə irəliləyişə nail olmaq üçün səyləri dəstəkləməyə hazırdır. Məsələn, sərhədlərin delimitasiyası məsələsidir və bunun üçün biz Avropanın ekspert yardımını göstərməyə lazım olarsa və arzu edilərsə Avropa monitorinqini etməyə hazırıq. Sərhədlərin delimitasiyasına gəldikdə həmçinin mübahisə doğuran zonalara yaxın yerləşmiş silahlı qüvvələr məsələsi də var. Hesab edirəm ki, bu mövzuda müzakirə edilməlidir.